Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz mamografiya müayinəsi haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital-ın həkimi radioloq Sevinç Musayevadır. Xoş gəlibsiz, doktor. Xoş gəldik. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Uzman ortoped travmatoloq Kənan Mirizadə Baku City Hospitalda icbari tibbi sığorta ilə travma, idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051 988 68 38 nömrəsinə zəng edə bilərsiniz. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng etmək olar. Mamografiya müayinəsi haqqında istəyərdim danışasınız. Süd vəzi xərçənginin ilkin mərhələdə aşkar olunması üçün qızıl standart hesab olunur. Mamografiya nə üçün lazımdır, doktor? Mamografiya dediyiniz kimi süd vəzi xərçənginin erkən diaqnostikasında aşkarlanmasında. Erkən diaqnostika nədir? Yəni həmişə deyirik ki, vaxtında gəlin, vaxtında tapaq. Bu vaxt vaxtında... nə vaxtı, doktor? Vaxt o vaxtdır ki, yəni xəstələri əməliyyatla xərçəngdən qurtulmuş oluruq. Yəni, ay yox, əməliyyat da olmasam olarmı? Heç olmasa ən azından əməliyyat olsun. Çünki xərçəng diaqnozu qoyulanda, əziz xanımlar, pasiyentlər kimyoterapiya prosedurundan, kursundan keçirlər, şüa terapiya kursundan keçirlər. Bu da təbii ki, ağrılı və acılı bir dönəmdir. Ona görə əməliyyat olunsaz, kimyoterapiya, şüa terapiya ehtiyac qalmasa, bax, bu vaxt o vaxtdır. Ki, ələ gəlməsin şiş. Əgər bir şiş ələ gəlirsə, bir şişi xəstə özü, törəməni xəstə özü hiss eləyirsə, həkimin əlinə gəlirsə, bax bu artıq vaxt o vaxt deyil. Ələ gəlmirsə, cərrah onu əməliyyat vaxtı tapa bilmirsə, o toxumanın içərisində seçə bilmirsə, müayinə vaxtı heç bir mamoloqun, onkoloqun əlinə gəlmirsə, gəlməyəvsə süd vəzisə, bax bu vaxt o vaxtdır ki, biz onu mamografiya nəzarəti altında tapırıq və hətta biz olmadan, radioloqlar olmadan cərrahlar onu əməliyyat eləyə bilmirlər. Niyə? Çünki görmürlər, əllərinə gəlmir. Əməliyyatdan öncə, ya bir gün öncə və yaxud da ki, əməliyyat vaxtı biz deyirik süd vəzi bir multidisiplinar bir orqandır. Multidisiplinar nə deməkdir? Yəni süd vəzinin müalicəsində mütləq və mütləq cərrah, radioloq, patoloq, onkoloq bərabər olmalıdır. 4 həkimin müştərək komanda şəklində işləməsi bu süd vəzinin sağlamlığının, süd vəzi xəstəliyinin digər orqanlarda da belədir, süd vəzidə xüsusən. Yəni radioloq cərrahla çox birə-bir bağlı şəkildə işləməlidir. Cərrah radioloqla bağlı bir şəkildə işləməlidir. İşin içərisində üçüncü bir şəxsdə patoloq girir. Deməli, əgər ələ gəlməyən bir şiş varsa, vaxt o vaxt dediyimiz şiş, cərrahi əməliyyatdan öncə pasiyent gəlir bizim radioloqların yanına. Biz cərrahlar çox xüsusi nazik bir tel var. Saçımız, tükümüz qədər çox namnazik tellə işarəni qoyuruq. Cərrah zəhmət olmasa şiş burdadır. Qarmaq şəklində, mənim videolarımda var, qarmaq şəklində bir teldir. Biz o qarmağı həmin o törəməyə qədər uzanlaşdırırıq. Sərhətlərini qoyursunuz, doktor. Törəmənin yerini, lokalizasiyasını ki, mən buradayam. Və cərrah da təbii ki, əməliyyat vaxtı girir, qarmağın ucunu tapır, qarmağı ucu olan hissədə olur həmin o şişin yerləşdiyi yer. Sonra cərrah əməliyyatxanadan həmən bizə o şişi həmin otelinə bərabər göndərir. Əgər biz oteli mamografiyanın altında qoymuşuqsa, tezdən həmin o parçaya biz mamografiya çəkirik.
doğru düzgün çıxıbmı, həmin o törəmə, həmin o telin ucundadırmı deyə cərraha xəbərdarlıq eləyirik ki, bəli, törəmə oradadır, əməliyyatı bitirə bilərsən, düyününü, tikişini ata bilərsən. Yox, əgər tel ya biraz sağa, ya biraz sola, istər-istəməz, bunlar reallıqdır, ya biraz irəli geri gedibsə cərraha deyirik ki, məsəl üçün, biraz sağ tərəfdən də gir, təkrar o preparatı bizə göndər, ultrasəs altında yoxlayaq, mamografiya müayinəsi altında yoxlayaq. Yəni, budur multidisiplinar yanaşma, budur dəqiq iş, təkcə həyat diaqnozu qoydum, göndərdim, cərrah nə eləyirsə eləsin, kimyoterapevt nə vurursa vursun deyil. Ya da məsələn, mən indi ancaq elə işləyirəm, şişi tapırıq xərçəngi, xəstə cərrah əməliyyatdan deyil, kimyoterapiyadan başlayacaq. Nə edirik? Həmin o şişin tam mərkəzi hissəsinə klips qoyuruq. İşarə qoyuruq. O, bir rusça deyəcəm, bu Lentvay Ruka filmi illərdir bilirik, Sovetin dönəmindən. Mən pasiyentlərimizə deyirəm ki, baxın, sizin artıq bir brilliant qaşınız var. Tam şişinizin ortasında. Xəstə başlayır müalicə almağa, kimyoterapiyalara. Kimyoterapiyalar vaxtı körxan, həmin o şiş çox yaxşı nəticələrlə itir. Artıq həmin o xərçəngi törəməni tapa bilmirik. Törəməni cərrah nəyin sayəsində tapır? Həmin o bizim qoyduğumuz klipsin sayəsində tapır. Bizim qoyduğumuz o işarənin brilliantın sayəsində tapır və onun da ətrafını geniş reseksiya eləyərək çıxarır. Nə oldu? Onkoloq, cərrah və radioloq. Üçümüz bərabər müştərək şəkildə işləyərək çox yaxşı xəstənin tərəfindən çox yaxşı bir nəticə əldə edirik. Ona görə vaxt o vaxt dediyimiz və bu nəticələrlə ortaya çıxan törəmələrdir. Doktor, bu yanaşma çox önəmlidir və qeyd etdiniz, belə bir yanaşma xəstəyə nə verir? Xəstə nə qazanır bu cür yanaşmadan, doktor? Müsbət diaqnoz qazanır, müsbət bir həyat keyfiyyəti qazanır, müalicəsinin müsbət keyfiyyətini qazanır. Yəni, belə olmalıdır, deyilmi? Təbii, bir mənalı. Multidisiplinar yanaşmadır. Ona görə mən çalışdığım xəstəxanada həmişə deyirəm, cərrahla bərabər olmalıyıq, cərrahlar bizlə bərabər olmalıdır. Eyni bir xəstəxana altında çalışmasaq da, amma eyni bir yanaşma altında çalışmalıyıq. Eyni bir yanaşma olmalıdır. Məsələn, cərrah artıq bilməlidir ki, bu xərçəng bu forma xərçəngdir, bu xərçəngi radioloq tapıb və bu xərçəngi mən özüm əməliyyat vaxtı tapa bilməyəcəm. Bir kəlmə zəng, radioloq zəhmət olmasa mən planlayıram bunu tutaq ki, bu həftənin çərşənbə günü mən bu xəstənin əməliyyatını planlayıram. Sən səhər-səhər, mənim tutaq ki, əməliyyatım 9-dadır, bu dərəcədə də işləyirik biz. Belə də işləməliyik zaten, bu işimizdən biz zövq alaraq işləyirik. 9-da əməliyyatımdır, sən zəhmət olmasa 8-də gəl, işdə ol, bu şişin ortasına teli qoy. Bitti, oldu. Komandir, məsəl üçün, texniki olaraq. Biz artıq bəzən, təbii ki, biz radioloqlar işin çox hissəsi həkim olsaq da, bəzən də cərrahlarla işlədiyimiz zaman biz cərrahların texniki oluruq və bu da bizim üçün bir qəbuldur. Hə, cərrahım işarə qoyub, cərrahım məndən ora bir işarə teli qoymamı istəyir. 8 tamamda gəlirik, teli qoyuruq, xəstəni 9-15 dəqiqə qalmış, 20 dəqiqə qalmış cərraha təhvil verib, 9 tamamda cərrahi əməliyyatın başlamasını planlayırıq. Biz zavod kimi fəaliyyət göstərsiz sanki, doktor, və bir bu hamısı xəstə üçündür. Təbii. Bir ancaq və ancaq müsbət keyfiyyət üçündür, müsbət proqnoz üçündür ki, ələ gəlməyən şişdir, cərrah girdi, əməliyyata yanlış yeri çıxartdı. Doktor, və bu imkanları hər xəstəyə tədbiq etmək üçün, hər xəstənin bu imkanlardan faydalanması üçün xəstənin sadəcə olaraq həkimə gəlmək lazımdır, tamam, bir müayinədən doğru. Keçmək lazımdır. Tamam. Bəzən bizə həkim, tamaşaçılarımız müraciət edirlər ki, bizi elə bir həkimə yönəlt ki, çox get-gələ salmasın, müalicə uzun müddət çəkməsin, ümumiyyətlə əməliyyat olunmayaq, dərman müalicəsi ilə bu problem həll olunsun və hər dəfə biz izləyicilərimizə onu qeyd edirik ki, bəli, əgər get-gəl yaşamaq istəmirsinizsə, əməliyyat olunmaq istəmirsinizsə, o zaman vaxtında həkimə müraciət edəcəksiniz. O qədər gecikmiş mərhələdə həkimlər deyirlər ki, bizə xəstə gəlir, tibbin ən müasir imkanlarını belə biz tədbiq edə bilmirik və bu bizdən asılı deyil. Misal üçün, sizin biraz öncə qeyd etdiyiniz bu üç tərəfli yanaşmanı hər xəstəyə tədbiq etmək istəyərsiniz, deyil mi? Yəni, bir xəstə üçün bu böyük bir xoşbəxtlik olar. Amma hansı xəstəyə? Və buradan da məksləkdaşlarıma, buradan da həmkərarıma müraciət eləmək istəyirəm ki, yəni, əgər belə bir şey eləmək şansları varsa, məndə o çox var idi əvvəllər, indi də var. Cərrahla həmən bilavasitə dialoqa girirəm, onkoloq ilə bilavasitə dialoqa girirəm, ya da pasiyentlərimizə deyirəm, bax, filan həkimə gedəcəksənsə mütləq və mütləq həkimin yanında olduqdan sonra mənə həkimin geri dönüş eləsin, ya da xaricdə olduğu kimi bir not yazıram, körxam, not yazırıq, qovluqlar hazırlanırıq xüsusilə pasiyentlərimizin, həmin o notu yazdığı
notu qovluğun içinə qoyuram ki, cərrahın yanında konsultasiya o qədər yoğunluq ki, o qədər pasiyentlər çoxdur ki, bu işin içərisində cərrahları da qınamaq olmur, onkoloqları da qınamaq olmur. Cərrahın da gözündən nəsə qaça bilər, onkoloqun da gözündən nəsə qaça bilər. Amma pasiyent özü deyə bilər, yadına sala bilər. Pasiyent də başa düşmür bəzən, pasiyent də anlamır. Ona görə mütləq və mütləq bəzən zəng eləməyə də belə hər cərrahı hər dəqiqə zənglə narahat eləyə bilmirsən. Adam cərrahı əməliyyatdadır. Heç bir telefonla müdaxiləsi olmur. İşdən çıxandan sonra da, əməliyyatdan çıxandan Gec sonra olur. Da konsultasiyalarına başlayır. Doğrudurmu? Ona görə mən artıq bir yazı şəklində sayın məsləkdaşım, hörmətli kolleqam, bu işləmləri görməyinizi xahiş edirəm. Əgər sizin də işləminizə, bizim işləmimiz də uyğundursa, xahiş edirəm işləminizdən öncə, cərrahi əməliyyatınızdan öncə bunları eləməyə xahiş olunur. Və təbii ki, bu da bir cərrah üçün ay radioloqun nə gözəl mənə bir işarəsi var burada. Ay, çünki əgər cərrahdan öncə xəstəni biz görmüşüksə, təbii ki, bizim onsuz da işimiz nədir? Cərrahı yönləndirmə, cərrahı çaşdırmamaq, cərrahı əks tərəfə göndərməmək. Tam tərsi, xəstənin o dediyimiz müsbət proqnozunu almaq üçün doğru düzgün yönləndirib müştərək bir iş görmək. Ona görə zənglə də bəzən mən yormuram artıq. Nə onların məni yormağını, nə mənim onları ekstradan yormağımı istəmirəm. Keçən başıma bir şey gəlib, onu da danışacağam sizə. Ona görə bir not yazıram, qovluğun içərisinə qoyuram. Və təbii ki, onu da görəndən sonra zaten bunu radioloqa sənə deyib. Siz qadınların mələyisinizmi, doktor? Əstəğfurullah, mən sadəcə olaraq onların həyatlarına bir müsbət toxunuş eləmək üçün bu işi sevə-sevə görürəm. Bu, o deməkdir mi ki, bu qeyd etdiyiniz müayinə mamografiya müayinəsindən daha mükəmməldir? Artıq mamografiya müayinəsi istifadə olunmur, xahiş edirəm. Xanımlar, artıq mamografiya müayinəsini unudaq. Tamam, mamografiya müayinəsi demək sizə rahatsa, bizim biraz dialektimizə dilimizi yeni alışır. Terminlər alışana qədər baya bir zaman lazım olacaq, 5 il, 10 il. Mamografiyada alışmaq bir xeyli çəkdi. Bir xeyli çəkdi, qaldı tomosintezə alışsınlar. Tomosintez müayinəsi, yəni artıq mamografiya icra olunmur. Birazdan ümumiyyətlə icra olmayacaq. Bütün dünyada artıq tomosintez. Əgər tomosintezin şüalanma dozası azdırsa və tomosintez mənim süd vəzim haqqında 10 dəfə daha artıq, 20 dəfə daha artıq mənə müalicə informasiya verirsə, məlumat, mən niyə gedim mənə az məlumat verən bir şeydən keçim ki? Doktor, bəs süd vəzi implantı qoyulmuş qadınlar da bu müayinədən keçə bilərlər? Bəli. Çünki belə bir təsəvvür var ki, hansı qadında əgər süd vəzinin implantı varsa, implant qarşısını kəsir, arxasında əgər bir törəmə varsa görmək mümkün olmur. Yəni bu cür fikirlər də var, doğrudurmu? Doğrudur. Əməliyyat necə icra olunur? İmplant süd vəzinin arxasına qoyulmur. Tam tərsi, implant, üzr istəyirəm, implant önə qoyulmur ki, süd vəzi arxada qalsın. İmplant tam tərsi, süd vəzi toxmasının altına qoyulur. İmplantın əsas məqsədi, funksiyası nədən ibarətdir? Süd vəzini böyütmək, düzdür. Və ona görə də həcim vermək, ölçüsünü böyütmək, məmnunluq yaratmaq xanımlarda. Və ona görə də süd vəzi toxması öndə qalır. Öndə qaldığına görə biz onu həm mamografiyada ön planda görürük, tomosintezdə ön planda görmüş oluruq, incələnmiş oluruq, ultrasəs müayinə zamanı incələnmiş oluruq və tomosintez mamografiya müayinə zamanı implantları partlatmırıq. Hə, elə onda sağ verməsin, bəli. İmplantın var, partlayar deyə. Bəli, mən plastik cərrahi əməliyyat keçirmişəm, loru dildə desək, çoxlu miqdarda pul xərcləmişəm, cərrahi əməliyyatın əziyyətini çəkmişəm. Yox, istəmirəm, mən mamografiya müayinəsindən keçmirəm, mənim implantımı partladacaqsınız, məni rahatsız eləyəcəksiniz falan filan, əziz xanımlar. İmplantları çəkmək üçün də özəl bir rejim var, özəl bir funksiya var. Bunu da biz düşünmüşük, bunu da həkimlər bütün dünyada düşünüb. Və sən əgər implantın varsa, mamografiyadan keçməmək kimi bir avantajın yoxdur, təəssüflər olsun ki. Çünki səndə implantın önündə süd vəzin var. Süd vəzində nə var? Xərçəng hüceyrəsi ola bilər. Bəs o xərçəngi tapmaq üçün sən necə mamografiya tomosintez müayinədən keçməyəsən erkən mərhələdə? Bəli. Ultrasəsin görmədiyi, mamografiya müayinəsini partlatmadığı, MRT-nin görmədiyi bir xərçəngi mamografiya müayinəsindən niyə aşkarlıq, niyə özünü o avantajdan məhrum eləyəsən? Doktor, ola bilərim ki, söhbət peşəkar yanaşmadan gedir. Bəzən bizə tamaşaçılarımız yazırlar ki, biz filan yerdə, başqa bir klinikada, misal üçün, mamografiya müayinəsindən keçirdik, bizi çox incitdi, bir də getmərəm. Ola bilərim ki, başqa bir yerdə insanlara qeyri-peşəkar bir yanaşma olub, bundan qorxublar, bundan narahat oldular. Çünki bir həkimə gedən adamın həkim ilə bağlı bir hekayəsi yaranır. Bir adam bir dəfə mamografiya müayinəsini keçirsə, ətrafındakı qadınlara bunu danışır. Yəni, rahat keçibdirsə, deyir, narahat olmayın, mən də mamografiya müayinəsini keçdim, heç bir problem yoxdur. Kimsə əgər ciddi bir, necə deyim, narazılığı olubsa, başlayır danışmağa ki, heç məsləhət görmürəm, gedib keçmin, keçdim, peşman oldum.
Yəni söhbət peşəkar bir mamoqrafiya müayinəsinə gedirmi? Bu müayinənin də peşəkarlığı nə qədər önəmlidir? Bunu yəni, da bir qeyd edərdik. Yəni bu müayinəni təbii ki, həkim icra eləmir. Bunu bir məndə olaraq tamaşaçılarımıza başa salmaq istəyirəm ki, bizim işimiz necə həkimlərlə əlaqəli olan bir komanda işidirsə, bizim işimiz şöbə daxilində bir komanda işidir. Mən həmişə deyirəm, bizim tibb bacılarımız var, tibb personallarımız var, təbii ki, şöbələrdə, xəstəxanalarda bizim bir dirəyimiz var və bu dirəklər də bunlar bizim tibb işçilərimizin, tibb personallarımızdır. Tibb personalı texniklərimiz bunu icra edir. Mən öz adımdan deyə bilərəm ki, mənim texnikim 2 dəfə, 3 dəfə mənimlə bərabər Türkiyədə olmuş, sertifikatını qazanmış bir texnikdir. Yəni, mamografiya müayinəsini, Körün xanım, 40% həkimlikdir. Qalan 60% o çəkilən süd vəzinin proyeksiyasından çox önəmlidir. Texnikin öhdəliyi burada aşırı dərəcədə yüksəkdir. Yəni, texnikin MRT. Də peşəkarlığı önəmlidir. Bir mənalı şəkər. Çox sıxdı, az sıxdı, ağrıdı, incidi. Bu, individual bir yanaşmadır. Onu sırf orada həkimi, texnikin profesionallığından, qeyri-profesionallığından söhbət gedə bilməz. Amma xəstələrin də bəzən özlərinə görə bir mifləri, bir əfsanələri var. Bəli. Görmək istədiklərini görürlər, eşitmək istədiklərini eşidirlər. Razıyam, əlayam gedib sənin arxanca çox fərqli-fərqli şeylər danışdıqlarını da görürük. Ona görə bu bir individual yanaşmadır. Mən bunu bu şəkildə algılamaq istəmirəm. Bunu bu şəkildə düşünmək istəmirəm. Sadəcə olaraq onu demək istəyirəm ki, bunu həkim icra eləmir, bunu texnik icra eləyir. Texnikin boynunda da çox böyük bir məsuliyyət var. Baxın, əgər proyeksiya vaxtı səhv çəkirsə, müəyyən bir hissəni kəsir çəkirsə, süd vəzinin 40% çəkilməkdən kənarda qalırsa, o kənarda qalan hissədə xərçəng varsa, onu həkim görmürsə, 3 ildən sonra, 4 ildən sonra çox böyük ölçülü bir törəməklə xəstə bizə geri qayıdır. Doktor, xəstələr yaxud olsun elə bizim izləyicilərimiz, onlar texnikləri tanımırlar. Hər kəs mamografiya müayinəsindən keçmək istədiyi zaman bir həkimə gəldi. Misal üçün, birbaşa elə Sevinç Musayevanın adı ilə gələn pasiyentlər olur Baku City Hospitalı. Texnikinizi tanımırlar. O zaman mən belə düşünürəm ki, əgər bir qadın mamografiya müayinəsindən keçmək istəyirsə, öncə peşəkar bir radioloq seçməlidir. Nəyə görə? Hər halda peşəkar radioloq da peşəkar texniklərlə işləyirlər. Tamamilə çünki doğrudur. Biz texnikləri tanımırıq, biz həkimləri tanımırıq. Həkimin məsuliyyətidir. Bəli. Həkimin, məsələn, mən sərsər bir yerdə idim. Təbii ki, oradakı mamografiya görüntülərini gördüm. Təsadüfən bir iş görüşməsində idim. Bəyənmədim. Yəni, bunu da bu şəkildə yəni həkim öz texnikinə deməlidir, texnikini inkişaf elətdirməlidir, marifləndirməlidir, təhsilləndirməlidir ki, mən boşu-boşuna təbii ki, öz texniklərimi, öz işçilərimi özümdən xarici ölkələrə aparıb o məktəbi onlara verməyə çalışıram sizinlə ki... Sizinlə birgə gedirlər? Bəli, bir mənimlə birgə gedirlər, birgə örgədirik, sağ olsunlar, onlar da onu örgədirlər, sertifikatlarını verirlər ki, müəyyən bir çalışmalar gələndə, yoxlamalar gələndə biz onları otaqlarda asanda yalançı sertifikatlar deyil, onlar hamısı doğru, real sertifikatlardır. Xəstələr də onları görəndə çox məmnun olurlar ki, nə yaxşı bilikli, savadlı, təcrübəli, məktəb görmüş, mariflənmiş, təcrübə qazanmış insanların əlinin altındayım. Tək həkim olaraq deyil. Məsələn, mən bu dəqiqə şöbəmi elə şəkildə qurmuşam ki, mən əgər burada sizinlə bərabər verilişdəyimsə, hal-hazırda şöbəmdə pasiyentlər, xəstələr çəkilir. Mən orada oldum və ya olmadım. Bu işi professional şəkildə qurub. Siz də güvənirsiniz öz işçilərinizdə. Bəli, bir mənalı. Çünki bu güvənə o qədər böyük bir zəhmət var ki, o qədər böyük bir əziyyət var ki, o qədər çox bir yuxusuz gecələrimiz var ki, o qədər stresimiz, əsəbimiz var ki, necə mən bu işi professional olaraq görürəm ki, mən həmişə deyirəm, hər bir gələn pasiyent bizim bacımızdır, anamızdır, xalamızdır, sıradan biri deyil. Mənim şöbəmdə gələn pasiyentə sıradan biri kimi yanaşma olmasın. Mən necə müayinəyə getdiyim zaman diqqət, izzət, qayğı istəyirəmsə, eyni qaydada da bizim şöbəyə gələn xanımlara bunu göstərmək və bunu mən öz adıma deyil, yanımda işləyən bütün işçilərimə, köməkçilərimə sağ gözümlə, sol gözüm o kimi onlara baxıram. Biri sağ qolum, biri sol qolumda, onlarsız olmaz. Onlara da bu şəkildə yanaşmanı istəyirəm ki, çünki bu bir məsuliyyət işidir. Gələn qadın hansısa bir övladın anasıdır. Gələn qadın bir bəyin xanımıdır və biz də o bəyə, o xanımı sağlam şəkildə ötürməliyik. Fəsadlı, xəstələndirmiş bir şəkildə ötürməməliyik ki, bu da sağlam cəmiyyət deməkdir. Sizə işlərinizə bol uğurlar arzulayırıq. Doktor, gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalının həkimi radioloq Sevinç Musayeva idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəskisiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar.
Uzman ortoped travmatoloq Kənan Mirizadə Baku City Hospitalda icbari tibbi sığorta ilə travma, idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051-988-68-38 nömrəsinə zəng edə bilərsiniz. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-69-92 nömrəsinə zəng etmək olar. Artıq verişimiz sona çatır. Əziz tamaşaçılar, mən sizinlə sağollaşıram. Efrimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Vaxtınız xeyir, səhiyyə xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasovdur. 055-662-69-92 həkimin əlaqə nömrələridir. Böyrəklərinizdə daş varsa və tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə əməliyyat elətdirmək istəyirsinizsə, nömrəni artıq qeyd etdim. Bütün dünyanın səhiyyə rəsmiləri hazırda bir məkanda cəmlənib və məsələ mövcud ola biləcək növbəti pandemiyalardan qorunmaqdır. Azərbaycan Respublikasının Səhiyyə Naziri cənab Teymur Musayev də həmin tədbirdə şəxsən iştirak edir. Detallara baxaq. Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevrə şəhərində yerləşən mənzil qərargahında mayın 27-sində Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyasının açılış mərasimi keçirilir. Bu ilki Səhiyyə Assambleyasının mövzusu bütün səylər sağlamlıq naminə hər kəs üçün sağlamlıqdır. Azərbaycan Respublikası Assambleyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. 77-ci sessiya çərçivəsində Ümumdünya Səhiyyə Assambleyası 2025-2028-ci illər üçün iş proqramının layihəsini, vərəm və poliomielit xəstəliyinin aradan qaldırması strategiyasını, diqqətdən kənar qalan tropik xəstəliklərlə mübarizə üzrə yol xəritəsi, dəyişən iqlim şəraitində sağlamlığın qorunması tədbirləri və digər aktual məsələləri nəzərdən keçirəcək. Ümumdünya Səhiyyə Təşkilatının əsas illik forumuna dəvət olunan 194 dövlətin nümayəndələrinin diqqəti, həmçinin pandemiyanın qarşısının alınmasına dair saziş üzrə 2021-ci ildən davam edən işlərə yönələcək. Qeyd edək ki, Ümumdünya Səhiyyə Assambleyasının sessiyası çərçivəsində Səhiyyə Naziri Teymur Musayevin plenar iclasda çıxışı, təşkilatın üzv ölkələrinin səhiyyə nazirləri ilə iki tərəfli görüşləri və digər işçi tədbirlərinin keçirilməsi planlaşdırılır. Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası iyunun 1-də yekunlaşacaq. Qeyd edək ki, Səhiyyə Assambleyası Ümumdünya Səhiyyə Təşkilatının siyasətini müəyyən edən ali qərar qəbul edici orqanıdır. Səndəmə pendirin tərkibində insanı aludə edən xüsusi bir maddə var və bu pendirdən həddindən artıq çox yedikdə insanda asıllıq yaranır. Amerikalı xanım pendirdən qurtulmaq üçün hazırda müalicə alır və həftəsinə 6000 dollar ödəyir. Mütəmadi pendir yemək istəyi gənc qıza baha başa gəlib. Amerikalı qadın pendir asıllığından müalicə olunmaq üçün reabilitasiya mərkəzinə getməyə qərar verib. Belə ki, Adela Kohab pendiri olan güclü asıllığını 2018-ci ildə hiss edib. Həftədə 5-6 baş pendir yeyib. Bu qeyri-adi asıllıq nəticəsində Adela 20 kg çəki alıb. Eyni zamanda o, 5 ay ərzində menstruasiyadan kəsilib və 2-ci tip diabet xəstəliyi riski ilə üzləşib. Qeyd edək ki, Adela müalicə üçün həftə də 6000 dollar ödəyir. Alimlərin sözlərinə görə pendirin tərkibində kazein adlı xüsusi bir protein var və o tiryak effektinə sahib olduğu üçün asıllıq yaradır. Ona görə də pendir istehlakınıza nəzarət etməyiniz vacibdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xəbər oxumaq üçün isə sağlamolun.az saytına daxil ola bilərsiniz. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.